Salam dostlar, bugün mən sizə çöldə saxladığım güllərimi göstərmək istəyirəm və məlum qışdır. Güllər maşallah çox olduğu üçün mən onların hamısını evə yerləşdirə bilmirəm. Hansı gülün ki kökündə soğanağı var, hansı gül ki şaxtaya dözümlüdür. O gülləri belə başına parnik eləyirəm, kloklarla bağlayıb onları inşallah yaza kimi sağ-salama çıxartmağa çalışıram. Mənə deyirlər ki, gül videolarının altında yazırlar ki, güllərinizi ara yığırsınız. Belə parniklər gəlirəm. İndi külək dağıdır. Göstərmək istəyərdim sizə. Baxın. Hatta burada bir köşək gülüm var. Yer üçündür. Allah qoysun onu torbağa əkəcəm Allahın köməkli ilə. Baxın, belə parnikin altında gözəl böyük səyatı var artıq. Və baxın. Belə əlimdən gələn parnikləri düzəldirəm ki, bunlar kaktuslardır, çox böyükdülər, artıq qabların götürmək olmur. Onları belə büküb çöldə saxlayıram. İnşallah yazda açacam, Allah qoysa. Bax, belə güllərimi parnik eləyib kloklarla. Baxın. Yine güllerim var blokların altında. Geranlardır. Görürsünüz ne de güzel çiçekliyikler. Şimdi Allah koysa inşallah. Bu buradan da göstereyim. Bakın böyle. Yine bakın. Blokların altında saklayıram. Böyle. Blokların altında saxlayıram, ağızlarını örtürəm. Hava xoş olanda isə açıb havaya verirəm. Bunun klokunu küləyə atıbdır. Bir də bu gülümü özüm belə gecələr fükürəm, gündüzlərdə açıram. Baxın belə, artıq çiçəkləyib. İnşallah 8 mart bayramında bütün maqazinlərdə satışa çıxacaq bu güllər. Belə klokluyuram. İndi özüm açmışam ki, qoy hava vursun bunları. Bu gülü özüm parnikləməmişəm. Bilirsiniz, çox dözümlü, şaxtaya dözümlü və güclü güldür. Özüm doğramıram. Allah qoysa yazda. Yazda demirəm. Fevralın axırı, martın əvvəli doğrayacam ki, hava xoşlaşana kimi inşallah pöhrəliyib çatıra bilsin o biri güllərə. Bəli, belə. Güllərimin çoxunu belə eləmişəm. Baxın. Bükmədiyim güllərimi isə görürsünüz, şaxta atıb nə günə qoyub. Bükməmişəm bunları. Külək bükmüşdüm, daha doğrusu külək atıb xəbərim olmayıb. Belə şaxta atıb məhv eləyib. Belə dostlar, güllərimi sizə göstərdim. İnşallah yazda gözəl güllərlə görüşənə dək. Özünüzə yaxşı baxın.